Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fevralın 1-də Kəlbəcər rayon polis şöbəsinə rayonun Qılınclı kəndi ərazisində Niva markalı avtomobilin idarə etməni itirərək Tərtər çayına aşması barədə məlumat daxil olub. Bu barədə Oxu24.com-a Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun Baş İnspektoru Polis Kapitanı Eşkin Qasımov məlumat verib. Bildirilib ki, dərhal polis əməkdaşları hadisə yerinə gələrək müvafiq araşdırmalar aparıb. Avtomobildə olan 3 nəfər çıxarılıb. 2 mülki vətəndaş və 1 hərbiçinin olduğu avtomobildə hərbiçi və digər sərnişin Hüseynova bədəninin əziyi xəsarəti alsa da, sürücü 1981-ci il təvəllüdlü Nurlan Babayev ölüb. Faktla bağlı araşdırmalar davam etdirilir.